Davam edirik. Bakışəhər Baş Polis İdarəsi və Yasamal rayon polis idarəsi əməkdaşlarının birgə həyata keçirdikləri əməliyyat tədbirləri nəticəsində taksi sürücülərdən qarşı quldurluq edən şəxslər saxlanılıblar. Təfərrüatlardan hali olacaq. Dekabrın 15-i gecə saatlarında 2 nəfər naməlum şəxs taksi sürücüsü Tələt Məmmədlinin Mercedes markalı avtomobilinə müştəri kimi əyləşərək Dadaş Bünyadzadə küçəsinə gedəcəklərini bildiriblər. Deyilən ünvana çatanda həmin şəxslər sürücüyə hədə-qorxu gələrək onun avtomobilini əlindən alıblar. Həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində cinayətin Bakı şəhər sakinləri Natiq Bayramlı və Telman Qasımov tərəfindən törədildiyi müəyyən edilib və onlar tutularaq istintaqa təhvil veriliblər. Sizlə bir yerdə olmuş o və eləmişik də, misaf eləmişik. İndi qorxudur, pul almışım. 2 nəfərdə. Bundan başqa həmin şəxslərin 17-si dekabr 2017-ci il tarixə keçən gecə Yasamal rayon Mikan Müşfi küçəsində də analoji cinayət törədərək başqa bir Mercedes markalı taksi maşınını saxladıb, eyni ünvana, yəni qanlı gölün ətrafına sürdürərək, həmin avtomobili də sürücünün əlindən alaraq, bunu zor tətbiq edib avtomobili qaçırmışlar. Həmin hər iki avtomobil keçirilən əməliyyat tədbirləri nəticəsində aşkar olunaraq sahiblərinə qaytarılmışdır. Faktla bağlı Yasamal rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar aparılır.